Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli körmələr. İstiqlal gündəlik xəbərlərimiz görüşünlərini qarşılamız. Mən Abdullah Yalğun. Proqramımızda vətənimiz Şərq Türkistan və dünya gün tərtibindəki ən mühim xəbərləri huzurunuza sunumuz. Qınamızda qıtınlar ekranımızda olsun. Xitay yana 17 dövlətdən gələn müxbirlərini aldaşqa urundu. Xitay Şərq Türkistanda icra qılıbatqan irqi qırğınçılıq cinayətlərini inkar qılış məqsədə zor məbləğ və adam gücü sərf qılıb xalqaradakı qismən axbarat orullarının gözünü boyaşqa urunuvatqan bolub, bu qitim yana 17 dövlətdən gələn axbarat xadimlərini Şərq Türkistanı ziyarət qılışqa təşkilledi. Xinhua agentliyinin xəbər qılışca, Xitay rejimi 21 sentyabrdan 29 sentyabrgacha Xitay Merkezi Axbarat İşxanası bilen atalmış Uyğur Abnum Rayonluq Uçur İşxanası birlikte 17 dövlətdən gələn axbarat xadimlərini atalmış İpək Yolu İqtisadi Bəlbəğini ortaq quruşda memleketlik axbarat rəhbərlərini tərbiyələş kursu namıda Şərq Türkistanını ziyarət qıldırğan. Xitay xəbər mənbələrdə bildirilişcə ziyarət ümikigə Belgiya, Kanada, Germaniya, Hindonuziya, İran və Qazaqistan qatarlıq 17 dövlətdən gələn 22 axbarat xadimi qatnaşqan. Xitay mazkur axbarat xadimlərini Ürümçi, Qashqar, Gulji qatarlıq şəhərlərdə aldın tayyarlanğan orullarını ziyarət qıldırğan. Xitay taratqolarının xəbərində məlum olunışca, Xitay bu qədim xalqara cəmiyyətini aldaş üçün səyahətçilərini ziyarət qıldırğan orullarda axbarat xadimlərini yerlik xalq bilən körüşdürgənlikini alahidə təkidləyən. Əməli əhvalını bilməydiğən qismən axbarat xadimləri Xitayının aldam xalçısığı düşüb, Xitayının yalğan təşviqatığı yandayaq bulub, Şinjanda iqtisadının güllənganlığı, ictimai inaqlıq və muqimliqinin işqa aşqanlığını gördük degan. Xitay rejimi əzəldən çətəlliklərinin xalq amması bilən bivasitə əlaqə qılışığı ruxsat qılmay kəlgən bolub, özü xalığancı çətəlliklər bilən körüşkən yaki rayonun vəziyyəti haqqıda fikir bərgən kişilərini iğir cəzalab kəlgən. Bu səbəblik Xitay bu qədim müxbirlərini yerlik xalq bilən körüşdürdük dəb davran salğan, aldamcılıqda işq salğan, xalq namıdaki uyğurlarının əməliyyətdə nimilərini deydiğanlıqı birmə-bir öyütülgən Xitayının yallanma xadimleri yaki təhdid bilən qorxutulgan xalq ikənlikini körüveliş təsəməz. Xitay rejimi bu ziyarətdimi oxşaşlı yıllardın beri Xitayının ırqi qırğıncılıq cinayetigi yantayaq bulub gelgən Etkah camiasının imamı Mehmet Cümani aldığı çıxırıb qoyğan bulub, umu hər daim qədək Xitay rejiminin siyasını maxtab bərgən. BDT kişilik hüquq kengeşidiki tənqidlər Xitayğa təsir qılmadı. Bu qıtımlıq Birləşkən Dövlətə Təşkilatı kişilik hüquq kengeşinin qərəllik yığını axırlaşay dəb qılğan bolsunmu, bıraq mütəxəssislərinin Xitaydiki kişilik hüquq dəbsəndikiliki toğrısıdiki əyibləşlərinin heç qandaq ünümü bolmadı. Fransiya Xalqara Radiosunun 4. Oktyabrdiki xəbərində bildirilişə, Birləşkən Dövlətə Təşkilatı kişilik hüquq kengeşinin 54. qıtımlı qərəllik yığını 11. sentyabr eçilgən bolub, 13. oktyabrgacha davamlaşıdıkən. Fransiya Xalqara Radiosunun 4. oktyabrdiki xəbərində bildirilişə, Birləşkən Dövlətə Təşkilatı kişilik hüquq kengeşinin 54. qıtımlı qərəllik yığını 11. sentyabr eçilgən bolub, 13. oktyabrgacha davamlaşıdıkən. Bu yığın dünyadaki hər qaysı dövlətlərdəki kişilik hüquq məsələlərinə münasibətlik bolub, Aldınqı həftə axırıdakı müzakirə yığını Xitayının kişilik hüququnu dəbsəndə qılış məsələsinə mərkəzləşgən. Birləşkən Dövlətlər Təşkilatı kişilik hüquq mütəxəssisləri aldınqı həftə Xitayının Şərq Türkistandakı ballarını məcburi ata-ana və ailəsindən ayırış və məcburi assimilyasiya qılış qılmışı toğrusunda bayanat elan qılğan. Birləşkən Dövlətlər Təşkilatı mütəxəssisləri bayanatında Xitay təsis qılğan Şərq Türkistandakı atalmış yataqlıq məktəblərinin Asasən digidək Uyğur ösmürlərgə Xitay tilini məcburi öyütüş, Xitay mədniyyətini qobul qılış üçün işiltildiğanlıqını Uyğur və başqa millət ösmürlərinin bununqı məcburlanmaslıqı kerəkliyini bildirgən. Xitay və yığınqı qatnaşqan Xitay vəkilləri Birləşkən Dövlətə Təşkilatı mütəxəssislərinin yuqurqı bayanatı haqqıda heç qandaq inqas bildirməgən. BDT kişilik hüquq kengeşi yığınqı qatnaşqan Dünya Uyğur Qurultiyinin bayanatçısı Zümrət Erkin xanım Fransiya Xalqara Radiosunun ziyarətini qobul qılıb, Cənvədə ötküzülgən yığınqı bir həftə boldu. Aldınqı yıllardakı oxşaş Xitay vəkilləri ömükəmə köp qatnaşdı. Xitayının cinayi qılmışı haqqıda ispat verib, Xitayının bastırışı səbəblik ailəmdə yüzbərgən qiyinçiliklərini, anamdan aləmdən ötkəldəki qatarlıq əhvallarını sözlüyünümdə Xitay vəkili minin sözümünü bülüş getirişdi. Amma mən axırıqıcı sözləşdi çıng turub sözümünü davam qıldım. Mən yığında Birləşkən Dövlətə Təşkilatının bu yıl may ayıdə elan qılğan Xitay toğrısıdiki dokulatını tunuşturdum, degen. Bildirilişə bu qıtımlıq yığında Xitay xalqara cəmiyyətinin kişilik hüquq məsələsində Xitayğa qarşı qılğan əyibləşlərgə yetərlik cavab qaytırmağan. Bulubmu Şərq Türkistan məsələsində Birləşkən Dövlətə Təşkilatı Kişilik Hüquq Komitetinin yuqur dərəcəlik vəkili
Sharq Turkistondagi kishilik huquq dafsandikligi haqida tarqatgan dokladga hech qanday javob bermagan. Kishilik huquq kengashidagi Xitoy haqidagi bayonotlar va qarshi ovozlarning Xitoyga nisbatan hech qanday ta'siri bo'lmagan. İşgaliyyatının 74. yılında Şarkı Türkistan meselesi Arab kanallarda kün tertibke geldi. Xitay Komünist rejiminin Şarkı Türkistan'ı işgal kılgallıqının 74 yıllıkı münasibeti bilen dünyanın her qaysı jaylarında her xil namayiş ve faaliyetleri küçeygen bir payette Arab dünyasındaki ahbarat vasıtlarında mı Şarkı Türkistan meselesi qayıtı kün tertibke geldi. Arab dünyasındaki endanlıq kanallardan biri bolgan Al Jazeera kanalı da Şundaqlar Rafidayn ve Vatan kanalları Xitayning Sharq Turkistanda ijro qilibotgan jinoyatlarni tunishtirish maqsad qilingan irqiy qirg'inchilikni tunishtirman temasida 29 sentabrdan 1 oktabrgacha Istanbulda o'tkazilgan surat ko'rgazmasi leksiya va madaniyat faoliyatlarini ko'rurmanlarga naq maydondan tarqatdi. Sharq Turkiston axborot va media jamiyati raisi Istiqlol televiziyasi moderi Abdulvaris Abdulxaliq afandi ularning ziyoratini qabul qilib, faoliyat jarayonini tafsili tunishtirdi. Orqadanlar mazkur kanallar İstanbul'daki Xitay Başkonsulxanası aldığı ötküzülgən kən köləmlik namayışlarını mı nəq meydandan tarqatdı və kanallarda məxsus proqramı uğrunlaşdırıb, Şərqi Türkistanın işğal qılınış cəriyani və növətdiki əhvalı haqqıda söhbət ötküzdü. Hər iki kanalın söhbətini qəbul qılğan Abdulvaris əfəndi Xitay rejiminin növətdiki irqi qırğınçılıq cinayətinin qaysı dərəcəyə berib yetkənlikini, İslam dünyasının Şərqi Türkistan məsələsinə könül bölüşü kerəklikini və Şərqi Türkistan xalqı başdan keçirətqan bu faciənin birdən-bir çıxış yolunun tolıq müstəqillik ikənlikini, muhacirətdiki Şərqi Türkistan xalqının bu nişan üçün hərəkət qılıbatqanlıqını tunuşdurdu. Xitay tur ərkinlikini çəkləşdə dünya boyunca aldınqı orunda turğan. Ərkinlik sarıyı yeni dokulat elan qılıb, Xitayının tur ərkinlikini çəkləşdə uda 9 yıl dünya boyunca aldınqı orunda turğanlıqını bildirdi. Erkinlik sarıyı 4 oktabr bu yıllık yarışarı boyunca tekşürülgen tor erkinlik dokulatını ilan kılgan bulup, dokulatı körüsleşçe yarışarı tor erkinliki uda 13 yıl naçarlaşkan bulup, Xitay'daki tor erkinliki uda 9 yıl dünya boyunca en naçar orunga çüşüp kalgallıkı bildirilgen. Erkinlik sarıyı ilan kılgan dokulatta dünya boyunca 70 devletteki tor muhiti ve erkinlik derecesi tekşürülüp retki turguzulgan bulup, erkinlik derecesini 100 numurdun bahalıganda Xitay ahırdın sanıganda 2. orunda turgan. Biroq Tayvan Osiyo Tinch okean rayonida internet erkinlik darajasida 1-chi o'rinda turgan bo'lib, 78 nomor bilan Yaponiyadan 1 nomor yuqori bo'lib baholangan. Dokladda ko'rsatilishicha so'z erkinligini qattiq bastirish Xitoyda umumlashgan bo'lib, Xitoydagi Shu Jiyong ismli fuqarolar huquqi faoliyatchisi va blog yozuvchisi bu yil 4-chi ayda turdagi yozmalarga qarata o'zining ko'z qarishini hambaharligiganligi uchun atalmış davlatni og'dirish jinoyati bilan 14 yillik qamoq jazosiga hukm qilingan. Rasmiy tor boshqaruvchilari va tekshiruvchilar Xitoy iqtisodining chekinishi, Shi Jinpingning 3-chi navbatlik taxtga chiqish qilmishi tanqid qilingan yozmalarni to'rdan o'chirib o'tgan. Dokulat yana Xitay rejiminin künsiri iğir bastırışıqı qarımay, xalıqnın qaysarlıkını namayan qılğanlıqı bildirilgen bolıp, 2022 yılı 11. ayda Xitayının atalmış yuqumnın aldını eliş ve kontrol qılış namı bilen namuapıq kontrol qılğanlıqı sebeplik, Ürümçideki bir toralğı binada ot apeti yüzbergenliki, qaza qılğanlarının sani 50 netçige çıkıp, bastırışıqı çidimiğen xalıqnın kan kölemlik namayış qozgap, Xitay rejimiğe aşkarı qarış çıqqanlıqı, Neticede Xitay rejimi atalmış yukumdan aldığını eliş ve kontrol kılış tedbirlerden derhal vazgeçkenlik etildiğe ilingan. Küzetküçüler 1.5 milyardqa yakın Xitay halkının içinde katlı yukum tedbirleri mezgilide uşaq uşaq karşılıklardan başka Xitay rejimini yolsuz çekilmelerden vazgeçtirdiğin çoğun işlerinden çıkmağanlıqını ama işgal astıda en katlı zulüm görgen ve Xitay'nın heçkandak ölkisi de icra kılınmağan katlı bastırış yukum tedbirleri namıda yürgüzülgen Şarkı Türkistan'da 2022 yılı 24 noyabr yüz bergen Ürümçi ot faciasından keyin gazeplengen Uyghurlarının qattiq qarşılığı aldı bilen Ürümçideki Xitaylarını uyğutup etkenlikini ve narazılık tiz süratli kengayıp Xitay ülkelerge tarqalganlıqını ve neticede Xitay rejiminin yolsuz bastırış siyasetlerden vazgeçişki mecbur bolganlıqını Xitaydaki umumi narazılıkının ot bildisini yanılı Uyghurlar yakkanlıqını bildirişmekte. Fransiya askerleri Nigir'den çekinişke başladı. Fransiya Nigir'deki askerlerini çekindirişke başlığanlıkını ilan kıldı. Fransiya Armiya Şitabi Nigir'deki askerlerini çekindiriş işlerinin başlanğanlıkı doğrusu da bayanat ilan kıldı.
bayonatda Prezident Macronun Niger bilan bo'lgan harbiy hamkorliklar oxirlashganligi sababidan u davlatda 10 yildan ortiq vaqtdan beri vazifa ijro qilgan Fransiya askarlarini 24-sentabr chekindirish to'g'risida farmon tushirganligi bildirildi. Bayonatda Fransiyaning Nigerdagi harbiy qismlarini chekindirish xizmatlarining bu yil oxiridan ilgari oxirlashganligi eskartildi. Nigerda Prezident Muhammad Bazoum 26 iyul Prezidentlik Mahkemesi Muhafizat Brigadisi tarafından nazarbend qilingan bo'lib, shu kuni oqshomi armiya harbiy o'zgarish qo'zg'ab hokimiyatni tortib olgan edi. Niger Prezidentlik Mahkemesi Muhafizat Brigadisining qo'mondoni General Abdurahmani Techiani 28 iyul qurilgan vaqtli hukumatning boshlig'i bo'lgan edi. U 10 avgust askar va fuqarolardan tashkil topgan 21 kishilik ichki kabinetni e'lon qilgan edi. Yeni Niger hükümeti şunudin ki Fransiya bilen bolgan harbi kilişimlerini əməldən qaldırğanlıqını elan qılıp, dövlətki Fransiya harbi qısımlarının çıxıp getişini və hətta Fransiya baş əlçisinin mu Çigradın çıxıp getişini tələb qılğan idi. Fransiya dəstəbdə bu tələblərini uğrullamaydıqanlıqını elan qılğan bolsumu, amma baş əlçi ötkən həbdə Nigerdin çıxıp getişki məcbur bolğan idi. Hürmetli görmelerimiz, şuna kadar bugünkü haberlerimiz bu yerde ahırlaştı. Ayetki programımızı görüşürüz. Aman bu gayetler. Esselamu Aleyküm ve Rahmetullah.